Videoda izlediğimiz bu görüntülər Nəsimi rayonu Cavadxan küçəsi 17 adı yerleşen qanunsuz tikilidəndir. Hansı ki Nəsimi rayonu icra hakimiyyəti bu obyektin tikilməsinə icazə verib. Ərazidə yaşayan vətəndaşlar obyektin sayısından əlavə artırmalar edildiğini bildirir. Bu həm insanların hərəkətini çətinləşdirir, həm də binanın həyətində maşın saxlamağa imkan verir. Maraqlısı odur ki, insanlara həm şəxsi, həm də avtomobilləri ilə bağlı problem yaradan obyekt sahiblərinə yerli icra nümayəndələri hansı səbəb və məqsədlərdən dolayı tikinti üçün icazə verir? Hər halda yəqin ki, bunun cavabı bizə bəlli olduğu kimi hamıya da bəllidir. Əzizləyicilər, hazırda biz Nəsimi rayonu Cavadxan 17 adayıq. Gördüyünüz kimi Nəsimi icra hakimiyyətinin icazəsi ilə burada hazırda obyekt tikilir və biz bu obyekti həm binanın arxa tərəfində və həm də qabaq tərəfində belə deyək, artırma olur və bu artırmada vətəndaşların bildirinə görə qeyri-qanunidir. Hazırda görürsünüzsə burada da təmir tikindi işləri gedir. Son tamamlama işləri həyata keçirilir. İndi biz keçəcəyik binanın arxa tərəfindəki obyektə. Bu artıq iki mərtəbəli obyektdir. Biri aşağı hissədə, biri yuxarı hissədə. Və həmən evə obyektin davamı isə, indi bilmirəm, bu eyni şəxsə məxsusdur, yoxsa digər bir başqa bir adama icazə verilibdir tikilməyə. Gördüyünüz kimi Cavadxan küçəsi 17 və bir obyektdə hazırda bu ərazidə, burada tikilir. Binanın arxa tərəfində artırma deyilir buna. Və bu da yenidir, beton dərə qurumuyubdur. Bu da gördüyünüz kimi onun içərisidir. Binanın birinci mərtəbəsindən, necə də o tərəfdə birinci mərtəbədən başlayıblar. O hissədə iki mərtəbəli tikiblər, bu hissədə isə bir mərtəbəli artırmadır. Nəsimi rayon icra hakimiyyəti bunu görə bilir, yoxsa görə bilmir, amma hər halda bu qədər tikilini, bu boyda tikilini, yəni hər iki tərəfdən bunu görməmək mümkün deyil.